Mənə bax, mama qaldı ya maşında. Mən özüm bilə-bilə mamanın qapısını açmadım ki. Biraz gez gəlsin, mənə bax. Gələ mən sənə kartı verim. Sən canım, bu kartdan alış-veriş eləyək. Day mama bilməsin ki, mən o cibimdən alıram, yaxşı? Sonra isə dedim ki, mama, mən atoma lüsürü qız evi özü alır, yaxşı? Bir dəqiqə deyən, mənə bax, sən niyə mamandan gizlədirsən ki, sən acır gözəl, mülayim, mehriban anan var. Nə deyilsin, qorxursan? Yo, heç nə demirəm. Üç gündən sonra, toydan üç gün sonra. Sən görəsən nə var nə? Yaxşı, gelə, mamam gəlir, sən qalq yuxarı. Yavaş-yavaş qalq, mamam gəldi. Yeri. Canımam, başım qarışdı, qapını yaddan çıxartdım. Hə, nişanın şu qapını açarsan, mam yaddan çıxdı. Bildim, mən mam, ayrı, hə? Bura bax. Nə deyim, mamam? Atasına oxşamış arvadağız. Ürəyimə gəlib ki, o lüstrün pulunu sən verəcəsən. Yox, ey, mamma özləri alır. Bu dəfə özləri alır. Özləri alır? Özləri alır. Belə cehiz almalılar, alsınlar da qız evi almalı cehizi. Düzdür. Vay ya gündən sən, o lüstrün pulunu sən verəsən. Eşitdin məni? Bəli. Bax işməyini. Bildim də, mamma. Düş qabaq. Buyur. Səni gözlərə qoymaq olur, düş qabaqma. Yox, ey. Nişanlını görmürsən, çaşmısan. Mam. Mam üçün qapını açmaq da yaddan çıxıb. Keç, keç, keç. Gəl, mam, gəl. Gəl, mam, bax. Gör nə qəşəng lüstrlər var. Hansı formada, necəsiniz? Xoş gəlmisiniz, xoş gəlmisiniz. Salam, necəsiniz? Necəsiniz? Mama, sən lüstrlərə bax, mən də gəlirəm. Necəsiniz, müəllim, yaxşısınız? Belə, yaxşıyam, hə, çox sağ olasınız. Keçən dəfə ala bilmədiniz, yəqin bu dəfə gəlmisiniz yenə də baxmağa. Bu dəfə almağa gəlmişik. Hə, bu dəfə daha baxıb getməyəcəksiniz, alacaqsınız. Alacaq, bəli, hə. Tamam. Nişanlım bəyənsin, hansını istəsə. Əla. Bu dəfə də ananızdan gizlədəcəksiniz, yoxsa tam rahat şəkildə alacaqsınız? Yo, yo, pulu qaynatan verib. Hə, qaynatan. Hə, da anadan gizlinə işinə yoxdur ki? Yo, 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 mamadan gizlinə olan. Bu əla, yəqin ki, elə gələndə bura 100% ana muğamına nəsə qulaq asmışsınız, onu öyrəb sizdə o hisslər oyanıb. Deyirəm. Ananın əziyyətin heç ədən oğul. Yəy! Ananın əziyyətin heç ədən oğul. Görüm səni Türkanda dənizdə boğul. Yəy! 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 Yaxdı da, ay qardaş. Mən bilirsiniz, özüm bəli. Həvəsim olub oxumağa, bu konservatoriya imtihanı da vermişdim. Bir balım çatmadı, düşdüm elə bir ki, piyaninəyə, onu da çala bilmədim deyən dərsə getmədim. Amma deyim, siz üstünə düşsünüz, qəşən çala bilərsiniz. Mən oxumaq istəyirəm. Ev yox, qismət. Amma deyim sizə, yaxşı gələ düşməmsiniz. Bəli. Bəli. Ürəyim, neyini, gedək baxaq, seçək də. Zöv oxşayan, yəni, lüsturanımız çox dərdən artıq. Buyurun, buyurun, göstərəm, biz də bax. Buyurun, buyurun. Sən də bax, gör, hansının ürəyi istəyir. Gəlin, baba, burada çox gözəl modellər var. Bax, buna baxın. Bunu bəyəndin, həyatım? Hə, həyatım, bunu bəyəndim, bunu alaq da. Hə, bunu alaq, problem yoxdur, bunu alaq. Çox yaxşı modeldir və çox da keyfiyyətdir. Hələ. Biz zəhmət olmasa ödənişi eləyək də kartdan. Ödənişi mümkündür kartdan da. Qənimət! Qənimət! Ha, əyaq səslərini işləyirəm. Qənimət! Ha, bu harada deyib, bu əyaq gəlir, özü gəlmir. Qənimət, sən haradan gəlirsən? Ha, yaxşı. Ala, bunu ödənişi eləm. Amma deyim, ürəyim. Seçim yüksək səviyyədə, super. Çox, çox əladır. Mən bəyəndim. Salam, mələkim. Mələkimə salam. Bəl. Aycan, mam. Atasına oxşamış arvada qız. Nə olub, bəy? Birdən çaşıb lüstrün pulunu sən verərsən, ha. Qızı ərə verirlər, zəhmət çəkib lüstrünü özü alsın. Bildim, bəl, qaynatam alır da, narahat olma. Pulu qaynatam verib, narahat olma. 100%. 100%, milyon faiz. Bak, oğul gözüm üstündə deyir. Məlim, bunun üstündə dayandıq, elə bunu da götürək. Bəli, seçim əladır, doğrudur. Məlim, kartın kodum. Necə? Kartın kodunu zəmin edəm, deyim burada pul seçim. Kartın kodunu qız evinin kartıdır, onlar bilir. Sizin də kart, onda zəmin edəm, kartın kodunu deyim. Kart, kod istəyir. Şeydir. Kod istəyir, kart. Ağzına gələm də rəqəm yığ da, ağzına gələ rəqəm dinən, yuxsun məlim. Ağzına gələn rəqəmdən kart olmaz ki, kartın gələn rəqəmə olsa, rəqəmdən yığırsan olur, o da pulu verir. Zəhmət olunsa deyil. Kart kimindir? Kart qızı evinin. Qızın adı oğmandır.
Yok, Loğman... Cahancı şof, Loğman. Bizi. Bırak keç görme. Loğman. Ben. Atasını oxşamış arvad sifət. Sən kartonu vermişsən nişanlıma, hə? Zəhmət çəkeyim, qız verirlər. Cəhizlər üstünü alıb asırlar o evdən. Sənin burnundan gətirəcəyim mən Loğman. Heç ayıb yox, heç ayıb yox Loğman. Nəsə bir dənə söz deyim. Belə ananın qadrını bilmək lazım deyin, niyə? Çünki çox mülayim anadır. Bəli, çox mülayim, çox Loğman, bax bu lüsturu mən elə öz atamın pulu ilə alacam. Amma bizim evimizə sənin anan ayağını da basmayacaq. Qənimət, o kartı ver mənə. Al, bu da sənin kartın. Ayıb görsənsin. Nüşabə, nüşabə.